Şəhərdə də qətl hadisəsi törədilib. Hadisə rayonun Meşəçilik İnstitutunda qeydə alınıb. 26 yaşlı Tural Vidadoğlu Allahverdiyev aralarında yaranan şəxsi mübahisə zəminində 24 yaşlı Məkan Rüstəmovu bıçaqlayaraq qətl edirib. İlki məlumata görə hadisəyə səbəb borc pul olub. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində qətlə törədən Tural Allahverdiyev tutularaq istintaqa cəlb edilib. Tutulan şəxs bundan əvvəl də 3 dəfə məhkumluq həyatı yaşayıb. Tural Allahverdiyev bir neçə il öncə dünyasına dəyişən müğənni Vidadi Bərdəlinin qeyri-rəsmi nikahdan olan oğludur. Faktla bağlı Bərdə rayon prokurorluğunda cinayət işi açılıb, araşdırmalar aparılır. Cabir Məmmədov, Şəmxal Cəlloğlu, Səs TV, Bərdə.